Bir vaxtlar mən dünyanı xilas eləmək istəyirdim. Bu gözəl məkanı. Amma ona yaxınlaşdıqca içindəki qaranlığı daha aydın görürsən. Bu biliklər mənə vaxtilə baha başa gəlib. Missiya nədir? Müharibəni dayandırmaq. Hansı müharibəni? Müharibələrə son qoyacaq müharibəni. Sən o silahın necə ölümcül olduğunu heç təsəvvür belə eləmirsən. Dünya bizim olacaq. Kim olduğu bilmirəm, amma sən bildiyindən də çox təhlükədəsən. Günahsızlar ölür, mən qırağda dayanmayacağım. Ehtiyatlı ol, Diana. Kimdi bu qadın? Katibəmdir, sir. O çox yaxşı katibədir. Dünyanı qorumaq bizim müqəddəs missiyamızdır. Mən də məhz bunu eləyəcəm. Diana! Qadın bunda necə savaşa bilər? Savaşmaq? Biz prinsiplərimizi işlədirik. Amma yeri gələndə mən də birinə yapışdırmaqdan imtina eləmərəm.